Bakıda sexdə yanğın olub. Lentaz xəbər verir ki, bugün saat 5 radələrində Bakı şəhəri Binə qəsəbəsi sütçülük savxozunda yerləşən masa və oturacaqların hazırlanması sexində baş vermiş yanğın nəticəsində hazırda şəxsiyyətləri məlum olmayan 2 nəfər sexin içərisində yanaraq ölüb. Fövqəladə Hallar Nazirliyi tərəfindən yanğın nəzarətə götürülərək söndürülüb. 370 kvadrat metr sahəsi olan sexin 44 kvadrat metri yanıb, geri qalan hissəsi isə yanğında mühafizə edilib.